1992-ci ildə işğaldan sonra Ermənilər tərəfindən Şuşa şəhərinin girişində qələbə simvolu kimi qoyulan tank abidəsi götürülüb. Bu barədə görüntülər sosial media hesablarında yayılıb. Qeyd edək ki, Erməni Qaqiq Avşaryanın idarə etdiyi 442 nömrəli tank Şuşaya girməyəcək dedən ilk tank olub və milli qəhrəman Albert Aqurunov tərəfindən 1-ci Qarabağ müharibəsində ekipaj üzvləri ilə birlikdə məhv edilib.